Bir müddət əvvəl Elm və Təhsil Nazirliyinin kollegiyası tərəfindən müəllimlərin etik davranış qaydaları təsdiqlənib. Qərara əsasən təhsil verən əmək funksiyalarının icrası zamanı ölkə konstitusiyasının, qanunlarının, beynəlxalq müqavilələrin və digər normativ hüquqi aktların tələblərinə əməl etməlidirlər. Bəs bu qaydalar nədən ibarətdir? Valideynlərin buna münasibəti necədir? Ümumiyyətlə, proses necə tənzimlənəcək? Bu və ya digər suallara qarşıdakı süjetdə cavab axtarmışıq, izləyək. Dəyişiklik müəllimlərin şəxsi sosial media hesablarında onun və işlədiyi müəssisənin adına xələl gətirən, nüfuzunu aşağı salan şəkil, audio və video materialları paylaşmağı qadağan eləyir. Təhsil verən ictimai davranış normalarına riayət etməli, cəmiyyətin və ayrı-ayrı fərdlərin hüquqlarının pozulmasına gətirib çıxaran əməllərdən çəkinməlidir. Eləcə də təbiətin, tarixin və mədəni irsin qorunmasına həssas yanaşmalıdır. Son çıxan qərarlardan sonra bu o qədər yaxşı oldu ki, çünki məsələn artıq məktəbin daxilində baş verən, məktəb həyatında baş verən, doğruluğu əks etdirməyən, yanlış göstərilməyə çalışan heç bir informasiya, heç bir kütləvi informasiya vasitələrində yayımlanmayacaq. Təbii ki, tamlıqla qarşısını almaq qeyri-mümkündür, amma bu da bir addımdır və biz bunun üçün çox təşəkkür edirik, bütün müəllimlər adından təşəkkür edirik. Müəllimlərin etik davranış qaydaları haqqında qəbul olunmuş qərar bir müəllim olaraq məni sevindirir. Çünki son dövrlərdə sosial şəbəkələrdə istər müəllimlər tərəfindən, istər şagirdlər tərəfindən xoşa gəlməz videolarmı, şəkillər paylaşılır. Yəni, mən belə düşünürəm ki, artıq bundan sonra istər təhsil verənlər, istər şagirdlər artıq müəyyən çərçivə sənədi əsasında hərəkət edəcəklər və işlədiklər təhsil məsələsi haqqında lazım olmayan məlumatları paylaşmanı icazə verilməyəcək. Bundan əlavə müəllimlərə xidməti vəzifələrini icra edərkən təhsil müəssisəsinin ərazisində siqaret çəkməkdə qadağan edilib. Onlar icra və əmək intizamına riayət etməli, üzürsüz səbəblərdən işdən yayınmamalıdırlar. Dövlət əmlakından şəxsi maraqlar üçün istifadə etməməlidirlər. Bəzən elə ola bilər ki, şagirdlər görər ki, məktəb həyətində kimsə siqaret çəkir və yaxud da ki, başqa bir işlə məşğul olur. Bu qərarın qəbulu ona görə yaxşıdır ki, yəni şagirdlər artıq bunları görməz. Biz yəni kişi müəllimləri olaraq bu məsələyə onsuz da diqqət yetirirdik və indən sonra da mən elə bilirəm ki, daha da məsuliyyətimizi artırarıq və bu da öz effektini verər. Mövzu ilə bağlı valideynlərdən rəy aldıq. Qərardan onlar da razılıq ifadə etdilər. Əslində yaxşı qərardır. Hər birimizin yetişməsi üçün müəllim böyük rol oynayır. Ona görə müəllim elə davranmalıdır ki, cəmiyyətdə seçilsin, insanlar ondan bir nəticə götürsün, bir nəyisə ala bilsin. Ona görə də əlbət ki, müəllim o müəllim qaydalarına uyğun hərəkət etməlidir. Bəzi müəllimlərin davranışı ilə bağlı bu qərar yaxşı yerində olan qərardır. Əxlaq, tərbiyə onları göstərəni, nümayiş etdirəni bizdən uşaqlar nümunə alırlar. Ona görə biz öz davranışlarımızla nümunəvi hərəkətlər göstərməliyik. Birinci uşaq evdədir, ata-ana. İkinci məktəbdə çox şey öyrənir, çox şey görür. Ona görə də əlbəttə ki, onların nəzarəti, tərbiyələri lap güclüdür. Lap güclü olmalıdır ki, tələbələr, şagirdlər, yəni belə deyək, yaxşı tərbiyə alsınlar. Təhsil eksperti Kamran Əsədov deyir ki, müəllimlərin etik davranış qaydaları təhsil prosesinin tənzimlənməsinə və inkişafına xidmət edəcək bir sənəddir. Bu sənəd təhsilin və bütövlükdə təhsil prosesinin dövlət və cəmiyyət üçün nə dərəcədə əsaslı olduğunu anlamağa imkan verəcək. Çox yaxşı bir qaydadır. Mən hesab edirəm ki, kifayət qədər təkmilləşibdir. Müəllimin cəmiyyətdə nüfuzun artması istiqamətində yeni qaydalar çox müsbət təsir göstərəcək. Müəllim, valideyn, müəllim, şagird, müəllim, məktəb münasibətləri məhz yeni təlimatda çox aydın şəkildə göstərilibdir və hər kəs artıq təsir verənin cəmiyyətdə nüfuzunun artmasının şahidi olacaqdır. Azərbaycan təhsil sistemində müəllimlərin etik davranış qaydaları ilə bağlı qərar ilk dəfə 2014-cü ildə qəbul olunub və bu, orta məktəblərdə çalışan müəllimlərə şamil olunub. İndi qəbul olunan yeni qərar isə bütün təhsil verənlərə, yəni uşaq bağçaları və körpələr evində çalışan müəllimlərə daiddir. Bu da ümumilikdə 170 minə yaxın müəllim deməkdir. Ayşə Rızayeva, Seymur Əlizadə, Gəncə.